Evlən ki, nuraniyyət əldə eləyəsən. Bəzi adam axı bilmir nuraniyyət nədir. Deyir, o nə olan şeydir ki? Nəyə ehtiyac var? Bir vardı, deyir, su içəndə əyilirdi, qabdan başını aşağı salıb elə bir suyu içirdi. Dedilər ki, suyu elə içmə, suyu qaldır başına, işte sən əyilmə, suyu qaldır. Dedi, niyə? Dedi, əyləndə ağlın azalır. Dedi, ağıl o nədir? Dedilər, onda sən işində ol. Sən narahat olma, necə istəyirsənsə elə də iç. Bəzi insan mənəviyyat bilmir nədir, nuraniyyət bilmir nədir. Deyir, bəs mənim keyfim, indi bizdə də dəb düşüb. Evlənir, 2-3 il uşaq olmasın, niyə hələ keyf eləyək? Rahat yaşayaq. Rahat olaq da, rahat. Uşağa bax, ana istəmir uşağa baxmaq. Təəssüflər olsun ki, bu mədəniyyət bizə yad mədəniyyət idi. Söhbət təkcə yad olmağından deyil, lazımsız bir mədəniyyətdir. Ana zövq almalıdır. Demirəm ki, istirahət eləməsin, gəzməyə getməsin, həyat yoldaşı ilə, ailəsi ilə, öz yerində, onların hamısında ayrıca savabları var. Amma ki, bu xidmət özü, ananın fədakarlığı bizim bir millət kimi dəyərimizdir. O dindən, Qurandan, Əhl-i Beytdən gələn mədəniyyətdir.